Salam, hörmətli izləyicilər, xoş gəlmisiz Quşlar TV kanalında. Əziz izləyicilər, bu gün istərdim, hənduşqalarda bir çox ə, verilən suallar haqqında ə, daha ətraflı məlumat verim. Çünki kanalımda yazırlar onlara ə, yazı halında yazıram, ə, ancaq burada istədim ki, daha da ətraflı ə, məlumat verim. Ə, video keçməmişdən öncə ə, bu kanalımıza Quşlar TV kanalına abunə olmağınızı xahiş edirəm. Videolarımıza like qoymağı, həmçinin ə, digər kanalımız olan ə, kənd heyvanları, həmçinin lal ördəklər kanalımıza da təbii ki abunə olmağınızı xahiş edirəm. Ə, kənd həyatı kanalımıza abunə olun, ə, həmçinin lal ördəklərə də ə, o kanalda gözəl videolar olacaqdır. Yəni kənd həyatı ilə bağlı, kənd heyvanları ilə daha doğrusu bağlı böyük büyunuzda heyvanlar haqqında məlumatlar olacaq. Hə, həmçinin qoyun, quzu, keçi, çətə çoban itləri haqqında məlumat olacaqdır və s. Təbii ki də quşular haqqında orada da məlumatlar olacaq. Sadəcə sən artıq dəniz də xahiş edirəm abunə olun. Belə, indi keçək mövzumuza. Deməli, əziz izləyicilər, kanalımıza verilən suallardan cavablandırmaq istərdim. Ə, yazırlar ki, hündürşüka ana ilə olduysa, hündürşukanın yerini istiləməyə və yaxud yerində peç yandırmaq lazımdır mı? ə təbii ki bu lazımdır nəyə görə çünki hündürşka bütün gün ananın altında olmayacaqdır üşüyəndə təbii ki ora girə bilər ancaq çıxıb o yem yeyəcək su içəcək onda isə yeri isti olmalıdır əgər soyuq olsa O təbii ki, onu soyuq alacaq, xəstələnəcəkdir. Yəni o ana ilə olmağı elədi ki, yəni mən həmişə demişəm, avqust ayında zətfə birdən havalar çönür. O balaca hündüşqalarda e, ana ilə olmağı yaxşı, gecələr yağışlar yağır, e, hava çönür. Onda anağın altına girə bilsinlər. E, yoxsa Ana siz olanda o aylarda ə, təbii ki, soyuğa düşüb bilmirsiz də. İndi hava istikeci bir dən avqust ayında ə, yağışlar yağır. Onda ə, hava soyuyur da, yəni gecəni. Onda ucu, bu hinduşqalar belə deyərdim xəstəlinə bir onda ana lazımdır. Təbii ki, balaca vaxtda lazımdır ki, əgər yeni siz təbii ki, istəyirsinizsə, heç ona ana lazım deyil. Yəni isti yerdə saxlayacaqsınızsa. Ancaq yox, ə, belə deyərdim, isti yer olmayacaqsa, tək ana ilə ozu düzgün deyil. Yəni çünki ündüşə bütün günü ananın altında olmur. O bu çıxır, yem yeyir, su içir. Onda isə təbii ki, Əyərin düşqanının isti olmalıdır. Bəli, peç, peç yandırsızlanmışqa, çəksiz, yəni nə eliyizsiz elidir, adlanan olsa belə ə, yeri isti olmalıdır. Ondan sonra əziz izləyicilər, bilmən bu suala cavab vermişdim yoxsa yox, yəni yazılıla vermişdim. Ancaq ə, belə bilmirəm ə, bəhəktə danışmışdım ya yox. O hündür şqalarda bu saqqal hissə olur. O nədənsə şişir, belə sanki içinə qan yığılır. Əziz izləyicilər, bu çox vaxtı biz siz nədən baş verir? Bu hündür şqalların bir-birinə dalaşmağından, onun və yaxud hündür şqalan xoruzun zadın dalaşmağından ə, Bir də soyuqlamaqdan olur bu hinduşqanın saqqal hissəsi, xüsusən saqqal hissəsi onda əmələ gəlir. Şişir, belə deyərdim. Sanki qan yığılır. Əziz və sonra da o qan orada laxtalanır və daşdaşır da sanki. Onu əziz izləydilər isti-isti lezvanan belə çirtib onu oradan çıxartmaq lazımdır. Çıxartmaq lazımdır ki Iı, oradaki, o ordakı qan ordancısının onun o üzündə o şiş ol. Üzündə deyəndə daha dorsa saqqalında olmasın. Ə, yəni onu elə çıxarddılar. Bir də əzizə əgər o soyuqdan olsa, düzdür soyuqdan elə qan yığılmır. Ola, ancaq soyuqdan da ola bilsin su yığıla bilər, şişə bilər. Onda təbii ki, onu da sirtiv yara şprisalı və gör su yığılsa elə də çəkiv çıxartmaq olar. Belə, sonra hündüşqaların ayağında deyirlər duz o olur da sanki duz yığılır belə yara fason. Ona nə edək? Ona əziz izləyicilər, maşın yağı kanalımda da var. Maşın yağı sürtsüz, necə sürtməyi var? Bir də deyim, yəni cındırı sürtsüz suru üstündən cındırı batırıb, sürtüb və cındırı bağlısız ayağına. Bu 1-2-3 gün belə qalır. 2-3 gündən sonra ucub, o bütün o ayağının duzunu zadı yığır və ə belə deyərdim, ə, o hinduşqanın ayağını müalicə edir. Ondan sonra əziz izləyicilər, hinduşqanın ayağının tutulmağı, təbii ki, mən yenə deyirəm, bu tək hinduşqada yox, ördəkdə, qazda, toyuqda, cüzədə də olur. Hinduşqanın ayağının tutulmağı, yəni ümumiyyətlə ev quşlarının ayağını tuturmağı 3-4 səbəbdən olur. Ə, yəni hinduşqada görə ayaq tutulursa, bu deməli Ee, vitamin çatışmamazlığından da olar, kalsi çatışmamazlığından da olur və qurdu olanda da. Yəni 3 ən, ən əsas 3 bu şeydən olur. Və o haqqında demişəm, əgər vitamin çatışmırsa, super vit, ciktonik vitaminləri verin. Kalsi çatışmırsa, yəni bilm, yumurtanın qabığını, həmçinin kələm, e, yəni kalsi üçün e, nə lazımdır, e, onu verin. Ə, balıq qulağı, ə, yəni bax belə şeylər verməlisiniz ki, kalsiy çatışsın. Ondan sonra və əgər qurd da varsa, təbii ki, qurt dərmanı verə bilərsiz. Bir də əziz izləyicilərimdə kanalım da var. Ə, oğlu, ə, o, o haqqda məlumat vermişəm. Mitilenovsin dərman var, toyuğun, ördəyin qazın qıçəsi tutulanda o Mitilenovsin-dən versən ə belə deyərdim, sağaldır. Yəni alıb ondan da verə bilərsiz. Bu insan aptekində satılır. Rusiyə stil salıdır. Ə, alıb o metilenin sinidən ə, verə bilərsiz. Yəni belə. Ə, həmçinin qurdu olanda da sarmsaq da çox xeyirdi. Həmişə demişəm, düşkə doğrayıb sarmsaq vermək çox xeyirdi. Həm tükünü şey <coughs> belə deyərdim, parıldadır. Həm də Ərdəhün yəni, düşqanın bütün qurdunu zadı Hö, tökür. Yəni bax belə hinduşqallar verə bilərsiz. Hələ nə qaldı? Yəni çox suallar verilir. Mən istədim ki, bu haqqda da ə, videolar ə, çəkəm, paylaşım. Ondan sonra hündürşqalar neçədən yumurtda verir. Yəni bu haqqda da videom səhv etmirəm, bəs olmalıdı. Yoxdursa bir yenə çəkərəm. Hündürşqalar hardasa 11-dən 17-yə, hətta 21-ə kimi yumurtda verir. Yəni 11 dən yumurtda verən hündürşqə təbii ki, 2 illik, 3 illik, belə qocalmış belə deyərdim, hündürşqalar olur hündürşqa balası neçə günə yumurtadan çıxır? Demək, əziz izləyicilər, töyox 21 günə, səs tördək quz həmçinin hündürşqa 28 günə, yəni 4 həftəyə, lalürdə isə ə, 5 həftəyə çıxır. Yəni töyox düzəsi 3 həftə, qazlı quşqran ördək hündürşqa 4 həftə, qaz isə, ey, lalürdə isə 5 həftə. Bunu yadınızda ə belə deyərdim, saxlayın. Ə bir də əziz izləyicilər, nə sual idi? Hə, Kanada hinduşqası kürd yatırmı? Və ya bronza o hinduşqaları kürd yatırmı? Təbii ki ə, belə deyərdim, <coughs> yatırlar. Ə, ancaq rətkidir. Yəni ə, hardasa bir 10 dənədən biri, ikisi yata bilər. O da Əldə ki, yəni indi müəyyən insanlar bilm yazacaq ki, ay biz saxlayırıq, heç yatmır, filan, beş məkan. Ancaq ə, belə deyərdim, ə, yatanda yatırlar onlar. Ə, çünki hündüşka da hündüşkanın instinkti var ki, ə, yatmağa. O təbii ki ə, yatır, çünki çöldə hündüşkalar hamısı hə yatırlar. Bu da onu kimi, e, yəni hündürsqu olundundan, düzdür, Kanada hündürsqusu çox yumurtda verir, onu yumurtda üçün e, nəzərdə tutulubdur. Ancaq yenə e, o da yatır, yəni olubdur. Belə əzizləyicilər, bu gün də hündürsqular haqqında bir neçə məlumatı istədim verəm, yəni e, kanalımda çox yazırdılar bu haqqda. Abunəçilərim sual verdi. Mən də istədim ətraflı bu haqqda e, məlumat verəm. Bu qədər əziz izləyicilər, sizdən də artıq tərcəzədə xahişim odur ki, kanalımıza abunə olun. Həm Quşlar TV-yə, həm Lal Ördəklər TV-yə, həm də kənd heyvanları kanalına abunə olun. Çünki orada çox gözəl ə, videolar olacaq. Kənd təsəyyə ilə bağlı, yəni ə, belə deyərdim. Böyükbəndinizdə heyvanlar haqqında, həmçinin qoyun, qoz, keçə haqqında ə e, çoban itləri haqqında və təbii ki də quşlar haqqında e, məlumatlar olacaqdır. Artıq dərəcədə xahiş edirəm düzdür 2000 uzaq artıq keçibdi. Abunə olun, abunə olun daha da çoxalsın və gözəgözəl videolar gəlsin. Sağ olun əziz izləyicilər, salamat qalın və gələn görüşlərədək.